Vallahi bir 50 dənə tüyoğumuz var. Amma beçə dənəsi yumurtlayır. Keçən il bax qəşəng yumurtlayırdı. Belə bir 50-sinin 20-si, 25-i yumurtlayırdı. Bu il demək olar ki, yumurtamır. Keçən il 30 tüyoğumuz vardı. Bu vaxtlar ən azından bir 20-si, 18-i, 15-i yumurtlayırdı. Amma indi 40 tüyoğumuz var. Onun heç 3 dənəsi yumurtlamır. Kəndlərdə yumurta istehsalının azalması bazarlara da təsir göstərib. Satıcılar kənd yumurtası alıb satmaq üçün dəridən qabıqdan çıxırlar. Bu amil məhsulun qiymətinə də təsirsiz ötüşməyib. Bu axır vaxtlar görürük ki, çox azalıb. Yaxşı gəlmir, az gəlir. Amma bundan qabaq yumurtalar yaxşı gəlirdi, alırdıq, satırdıq. Əvvəl çox alırdıq, 1500, 2000, elə gün olub 7000, 8000 yumurta. Amma indi azalıb, çox azalıb indi yumurtalar. Məsələn, isti vaxtda alırıq bir gündə 1000-1500 dənə, indi alırıq 500 dənə. Ona görə də yumurtada qıtlıq yarar. Məsələn, bir həftədə topalaya bilirəm, elə bil 2000, 3000 ancaq bir həftəyə. Amma onu əvvəl elə bil 2 günə kömalaya bilirdik. Bu azalma qiymətlərə də təsir edir mi? Çox. Məsələn, çox olanda qiymətlər 15-20 qəpik, indi 25-30 qəpik civarında. Baytarlar və mütəxəssislər toyuqların məhsuldarlığının aşağı düşməsini havaların soyuması ilə yanaşı onlara verilən bəzi yemlərlə də əlaqələndirirlər. Hava şəraitinin qəflətən 5-10 dəqiqə aşağı düşməsindən əlaqədə olaraq toyuqlarda yumurta azlığı, yəni məhsuldarlığa təsir edir. Bununla bağlı biz fermerlərə, sahibkarlara, yəni məsləhət tövsiyə xarakteri bildirdik ki, deməli qapa şəraitə keçsinlər və o cümlədən də yemlərinə fikir versinlər, yəni vitaminli yemlər versinlər. Və bu da məhsullarına birbaşa təsir edən amillərdən biridir. Qablaşdırılan yemlərin tərkibinin vitaminlərlə zəngin olması həm ev quşlarının sağlamlığına, həm də yumurta vermə qabiliyyətinin yüksəlməsinə müsbət təsir göstərə bilər. Mütəxəssislər toyuqlardan bol məhsul almaq istəyən fərdi təsərrüfat sahiblərinə ev quşlarını hava şəraitinə uyğun olaraq bəsləməli və yemləməyi vacib hesab edirlər. Daşqın Abdullayev, Xəyam Rəsulov, Nərimin İbrahimova, Bərdə.